Milli Şura parçalanmağa doğru gedir. Müxalifəti bir vaxt özündə birləşdirən bu qurum daxili mübarizələr nəticəsində biabırçı vəziyyətə düşüb. Belə ki, seçki yaxınlaşdıqca şuraya üzv olan bəzi partiya və hərəkət rəhbərləri narazılıqlarını bildirərək qurumdan uzaqlaşmağa meyil göstərməyə başlayıblar. Vahid namizəd məsələsində yaranan problem Müsavat və Azərbaycan Xalq Cəbhəsi partiyasını ön plana çıxartdı və bu partiyalar Milli Şuranı nəzarətə götürdülər. Nəticədə Rüstəm İbrahimbəyovun yerinə Azərbaycan Xalq Cəbhəsi partiyasının yandaşı Cəmil Həsənli vahid namizəd kimi gətirildi. Buna dərhal Açıq Cəmiyyət partiyası əks reaksiya verdi. Ardınca Klassik Xalq Cəbhəsi partiyası və El Hərəkatı da narazılar sırasına qoşuldu. Son qırılma isə Azərbaycan Liberal partiyasının lideri Lalə Şövkətin Milli Şuradan rəsmən uzaqlaşması oldu. Yəni Demokratik qüvvələri özündə birləşdirən Milli Şuranın parçalanmasına start verildiyini söyləmək yanlış olmazdı. Yazılan olmaq istəyirəm. Milli Şura yaranda mən əvvəl, mən demişdim ki, bu ölü doğulmuş şov olacaq. Bir şox ayağa yaraşıb, yürüyə bilməyəcək. İlhəm mən də o zaman göstərmişdim ki, bura toplanan insanların müstəq əksəriyyəti, əvvələ xalq yapasın üyə olublar. 92-ci ildə yüzyılda çöşüyünü hakimiyyətə gəliblər. Sonra hakimiyyətdən ayrılırlar. Ölə namazı tutmaq fərqliyə, o zaman özlərin əksinə hakimiyyətə yaxın gəldi. Cəmil Həsənlinin vahid namizədliyə gətirilməsinə də münasibət bildirən Araz Əlizadə olanları aldanmış kəvakib tamaşasına bənzətdi. Onlar tapdılar ki, Yusuf Sərvazi, aldanmış kəvakibə kütümü. Bir ələ sürürlər Cəmil Həsənlinin, bu yaxşı tarixçi alimdir, amma nə siyasətçidir, nə rəhbərdir, nə bir şeydir. Nə başladılar orada oynatmağa. Bir olan səhvdə, yani, orada önə çıxdı əlbəttə ki, əvvəllər oyla çıxalarda olmuş. Müsavat ve AXJP. Buna göre de olası grupların Milli Şura'da çekisi bəzi aşağı düştü. Ve yine de Müsavat ve AXJP güldüğü teşebbüs əli aldılar. Bütün bunları nəzərə alaraq demək olar ki, Milli Şura heç bir siyasi gücə malik olmayan İctimai Palatanın səviyyəsinə düşür. Nail Mehdi, Vizyon TV.